Hamile kalmada problem yaradan polikistik over sendromu xəstəliyindən danışmaq istəyirəm. Nedir polikistik over sendromu? Qarışıq bir problemdi. Yani bir kısır döngü dediğimiz bir problemdi. Ee, nece olur? Sadə dilimle anlatsam 28 günde bir menstruasyon gören bir kadında ovulyasiya dediğimiz yumurtanın böyüyüb büyüyüp çatlaması 13. 14. güne denk gelir. Ama polikistik over sindromlu kadınlarda bu yumurta büyüyüp çatlayabilmir, yumurtlayabilmir, ovule olabilmir. Yumurtasını çöle atabilmir. Burada bir problem emeğe gelir. Bu problem nece olur? Demek yumurta büyüyüp çatlayamadığı için testosteron hormonu yani kişilik hormonu artır ve bu da insülin direncini arttırır. İnsülin direnci artarsa xəstə e, kilo alır, yağlanma problemlərinə gəlir. Və bundan sonra insulin direnci daha da artır. İnsulin direnci artdıqca testis turunda da daha da artmağa başlayır və bu yenə də yumurtanın böyüyüb gəlib ovulyasiya dövründə partlamasını əngəl olur. Və biləliklə bir belə bir qısır döngü əmələ gəlir. Polikistik over sindromunun əsl mexanizmi budur. Və müalicəsində də ən önəmli şey bu qısır döngünü insulin direncindən qırmaqdır. Yəni əgər müalicədə buna nəzərə alarsaq, müalicəsində heç bir çətinlik yoxdur. Yəni xəstələr gəlir ki, bizə dedilər ki, sizin uşağınız olmayacaq, sizin hamilə qala bilməyəcəksiniz. Tam tərsisi polikistik over sindromlu xəstələrdə hamilə qalma şansı daha çoxdur. Onların over rezervi daha güclüdür. Sadəcə olaraq in insanların çox Normal insanlarda, normal heç bir problemi olmayan qadınlarda ildə 12 kərə yumurtlama baş verirsə, bu qadınlardır. Deyək ki, 40 gündə bir, 50 gündə bir adət gördüyünə görə adət düzensizliyi olduğuna görə bunlarda ildə 7-8 dəfə adət görmüş olur. Yəni menstruasiya olmuş olur. E, və bu da spermlərinə yumurtaların dəqiq gəlməsində bir problem yaranır. Sadəcə məsələ budur. Ama insulin direnci kırılarsa, adetleri düzene koyularsa ve ultrason muayenesine folikometri, folikometri yapılarak, yani folikullar ölçülerek, yani hemen hastaya, hemen gün söylenirse yani hamile kalmada hiçbir problem olmur. Ve e, polikistik over sendromunun sadece ilk hamilelikte problem olup diğer hamileliklerde öz özüne hamile kalması çok rahatlıkla olması bize mantık olarak neyi düşündürür? Stresin də polikistik over sindromuna böyük bir etkisi var. Çünki ilk hamiləlikdə, yəni xəstənin e, stresi, mən uşağım olmayacaq stresi, sağdan soldan baskılar, daha hamilə qalmadığını, yəni bu zaman stres hormonları artırır, onlar da testosteron artırır, testosteron insulin dərəncini artırır. Insulin dərəncə obezite verir. Təkrar testosteron artırır. Testosteron yumurtanın böyüməsə, çatlamasının əngəlləyir. Yenə bu qısır döngüyə girir. Ona görə də yani strese de girmemek lazımdı ve polikistik over sendromunun muhacelesi ve aradan kaldırılması için çok meslahetlerimiz vardır. Bunları da bir sonraki videomuzda söylemeye düşünürüm. Herkese sağlıklı günler diliyorum.